بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين نبينا وحبيبنا محمد صلى الله عليه وعلى آله وصحبه ومن سار على نهجه إلى يوم الدين. أما بعد، محترم kardeşler, kitabı devam ettirdik ve müellif rahimahullah buyurur ki الثانية الأمر بالاجتماع في الدين والنهي عن التفرق. İkincisi ise bizlere tövsiye olunur ki bir olaq ictima fi din, dində bir olaq. Və nəhi yani təfərruq, yani haqq üzərində bir olaq və parçalanmayaq. Necə ki Rəbbimiz Qur'an-ı Kerimdə buyurur ki وَاَعْتَصِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا. Allah'ın ipindən möhkəm yapışın وَلَا تَفَرَّقُوا və ixtilaf etməyin, təfərruqu ayrılmayın, parçalanmayın. Və hər zaman, möhtərəm qardaşlar, dinimiz bizlərə qardaşlığı, bir olmağı, haqq üzərində cəm olmağı bizlərə tövsiyə edir. Və burada da müəllif rahiməhullah, yəni sələfin, Peyğəmbəri sallallahu aleyhi və səlləmin yolunda, sahabələrin getdiyi yolda bizlərə bunları tövsiyə edir ki, birincisi ixlas, sonra da İkincisi isə haqq üzərində, dinimiz üzərində birləşmək, bir olmaq, ixtilaf etməmək, parçalanmamaq. Və sonra Allah Subhanahu wa Taala başqa bir ayət kərimədə Əli İmran surəsində buyurur ki: "Vəla təkunu kəlləzinə təfərrəqu və ixtəlafu min ba'di ma ca'ahumul bayyinat və ulā'ikə lahum əzabun əzim." Açıq aydın dəlillər gəldikdən sonra ayrılanlar kimi olmayın, ixtilaf edənlər kimi olmayın. Və ulaikə ləhum əzabun əzim. Onlara açıq aydın Allahın əzabı var. Və sonra möhtərəm qardaşlar, üçüncüsü isə müəllif rəhməli buyurur ki Əl-əmru bis-səm'i vəl-tə'ə. Əl-əmru bis-səm'i vəl-tə'ə limən təəmmərə aleyna. Və sonra üçüncüsü isə mühüm bir usul qaydalardandır. Eşitmək və itaat etmək. Limən təəmmərə aleynə. Limən təəmmərə, hansı ki Allah Subhanahu wa Taala bizim üzərimizə kimi seçibsə, ona itaat etmək. Bu da sələfin, əhl-i sünnənin etiqadının əsaslarındandır ki, Allah Subhanahu wa Taala'nın seçdiyinə və bizdən olan başçılara tabi olmaq vacibdir. Hətta buyurulur ki, وَلَوْ كَانَ عَبْدًا حَبَشِيًّا. Hətta həbəşi qul olsa belə, əgər bizim üzərimizə Allah Subhanahu wa Taala seçibsə başçını, bizim üzərimizə düşən əs-səm'u vəl-tə'a, eşitmək və ona tabi olmaq. لِأَنَّ فِيهِ حِفْظُ الدِّينِ وَالدُّنْيَا. Çünki burada çox böyük məsləhətlər var. Dini qorumaq və dünya, həmçin dünyanı qorumaq. Və hifzul ə'rabi vəl-ənfus və dimə. Burada insanların izinin qorunması, namusunun qorunması, insan nəfsinin, insanların qorunması üçün, qan axıdılmaması üçün çox böyük məsləhətlər var ki, başçının olması və ona hər bir kəsin ona tabi olması əhl-i sünnənin, sələfin etiqadının əsaslarındandır ki, onlara tabi olunması vacibdir. Sonra buyurur ki, فَوَلِّيَ الْأَمْرُ بِالْمُسْلِمِ جَعَلَهُ اللّٰهُ رَحْمَةً لِلْمُسْلِمِينَ اِقَامَةَ الْحُدُودِ وَالْأَمْرُ بِالْمَعْرُوفِ وَالنَّهِ عَنِ الْمُنْكَرِ. Yəni ki, rəhmətdir ki, yəni Allah Subhanahu wa Taala həddləri qoyub, Əl-əmru bil-mə'ruf, yaxşılığı əmr etmək, pislikdən çəkindirmək. Və nəsrətul məzlumi minəz-zalim, zalimlə məzlumun köməyinə çatması. Yəni, hakimə tabi olduqda onun qoyduğu, yəni, hansı ki, dünya işlərində məsləhətlər var, dinimiz üçün məsləhətlər var.
Yəni bir ölkədə ki hakimə tabi olunmazsa orada Allah qorusun çox böyük fəsadlar baş verər. Həcməcilik olar, insanlar arasında düşmənçilik olar, qan axıdılar, insanların qeyrətinə, namusuna toxunurlar. Necə ki ətrafımızda eşidirik, görürük ki, hansı ki hakimlərə qarşı çıxıblar və o insanların bugünkü gün heç birinin xoş güzarına çıxdığını tarix göstərməyib. Çünki bu sünnəyə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yoluna xilafdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm deyir: "Vələv kənə abdən həbəşiyyə", hətta həbəşi qul belə olsa ona seçilibsə ona tabi olmamız vacibdir. Və bu bizim dinimizi, dünyamızı, irzimizi qorumaq üçün əsas şərtlərdəndir, əsaslardandır. Bu kiçik bir məsələ deyil, bu əsaslardandır. Əhl-i sünnənin etiqadının əsaslarındandır, sələfin yolunun əsaslarındandır ki, hakimə tabi olmaq, ixtilaf eləməmək. Ən əsasda hifzul əmin, əmin amanlığı qorumaq. Hakimə tabi olmadıqda artıq əmin amanlıq itir. Necə ki, bir çox ölkələrdə bunu müşahidə etdik, gördük. Ona görə dinimiz buyurur ki, bizlərə hakimə tabi olun və bununla da əmin amanlığın qorunmasının ən böyük səbəbidir, tabi olmaq. Əgər Allah qorusun, bunu pozanlar görür ki, əmin amanlıq itir. İnsanların irzinə, namusuna, ailəsinə toxunulur. Və böyük fəsadlar, fitnələr baş verir. Və necə ki, xatırladıq, bugünə kimi olmayıb ki, o ölkə hakimə qarşı çıxsın insanları və onlar xoş həyat güzaran yaşasınlar. Acılıq, rəzalət, fitnələr, fəsadlar, insanların qanının tökülməsi minlərlə insanların ölməsinə, uşaqların ölməsinə səbəb olub qarşı çıxmaq. Və hamısı da dinimizin əsaslarını bilməməyin səbəbindən, cahilliyin səbəbindən. Və biz hər birimiz bunu insanlara çatdırmalıyıq. Çünki bu dindir. Biz özümüzdən heç nə demirik. Bəzən insanlar fikirləşir ki, deyirlər ki, hakimə tabi olun və bu məsələni çox böyüdürlər. Və vallahi bu kiçik bir məsələ deyil. Bu deyər əsaslardandır. Çünki bütün dinimizin və dünyamızın getməsinə səbəb olur. Bir məsələ, hansı ki bu məsələdə hakimə tabi olmamaq artıq hər bir şeyin ən əsaslı əmin amanlığın getməsinə səbəb olur. Və əmin amanlığın da olmadığı bir yerdə heç vaxt insanlar dinlərini gözəl yaşaya bilməz. Ahirətlərini, dünyalarını yaşaya bilməzlər. Onun üçün də möhtərəm qardaşlar, dinimiz bizlərə ən gözəl şeylər tövsiyə edir. Və hər bir şey Allah subhanəhu və tealənin bilməliyik ki, izni nə olur? Allah subhanəhu və tealə bizlərə bahçı seçirsə, Allah tərəfindən seçilib və biz ona tabi olmalıyıq. Və bu dinimizdir bizim. Və insanlar bəzən bunu yanlış başa düşürlər. Fikirləşirlər ki, bu kimlərinsə uydurmasıdır. Bu dindir, bu dinimizin əsaslarıdır, bu dəlillə, sübutla, kimlərsə buna xilaf çıxırsa, o onların cahilliyindən baş verir. O onların dini düzgün bilməməsindən, nəfslərinə uymasından baş verir ki, onlar öz havalarına uyaraq, hakimi bəzən görsən, müsəlman hakimi kafir görürlər və bununla da ona qarşı çıxmağa yollar axtarırlar. Ancaq əlhəmdülillah. Əhl-i sünnənin, sələfin etiqadının əsaslarındandır ki, ona tabi olmaq və əmin amanlığı qorumaq. Və bunu hər birimiz ətrafımıza və insanlara dinimizin əsaslarına çatdırmalıyıq ki, hər kəs bunu bilsin, bundan cahil qalmasın və düşünməsinlər ki, bu kimlərinsə iddiasıdır, bu iddia deyil, bu dindir, bu dinin əsaslarıdır.
əmin əmanlığımızın qorunması üçün əsaslardandır. Və sonra Müəllif rahimehullah buyurur ki: "Və hədə min rəhmətillahi əzzə və cəllə bi ibadihi və tamam hikmətihi və adli." Və bu da deyir Allah subhanahu və taalanın rəhmətindən və hikmətindəndir ki, bağçılar seçib. Ki bağçısız diyar heç vaxt rahat güzaran içində ola bilməz. Bu da Allahın rəhmətindən, hikmətindən və ədalətindəndir. Və sonra buyurur ki: "Vəs-səhabə ləmmə tuvfiyə Rasul sallallahu aleyhi və səlləm ləm yedfənuhu həttə bəyəu imaməhu." Sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmdən sonra gələn ən xeyirli insanlar deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmi dəfn etmədilər, hətta ki imamlarını seçmədikcə. لِأَنَّهُمْ يَخْشَوْنَ مِنَ الْإِخْتِلَابِ وَالْفِتْنَةِ Çünki deyir, onlar ixtilafdan və fitnədən qorxurdular. Ki həmən, hətta Peyğəmbər sallallahu aleyhi və səlləm dəfn etmədən belə onu seçirdilər ki, sonra ixtilaflar, fitnələr baş verməsin. Çünki onlar onu dərk edirdilər və bilirdilər ki, fəsadın, ixtilafın, əmin amanlığın pozulmasının ən əsas səbəbi başçısız olmaqdır. Ona onu seçməmək, ona tabi olmamaqla baş verir. لِأَنَّهُمْ يَعْرِفُونَ أَنَّهُ لَا يُصْلِحُ لَا يَصْلُحُ أَنْ يَعِيشُ وَلَا لَيْلَ وَاحِدَ بِدُونِ إِمَانٍ Və deyir, onlar dərk edirlər ki, bir gecə belə olsa imamsız, yəni bağçısız yaşamaq mümkün deyil. Onlar bunu tam dərk edirlər. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin mədrəsəsindən onlar çıxmışdılar. Onlar dinimizi gözəl bilirdilər. Və bilirdilər ki, bir gecə belə olsa, bir saat belə olsa, bir gün belə olsa imamsız qalmaq olmaz, bağçısız qalmaq olmaz. لأن هذا من ضروريات الدين çünki bu dinin zəruriyyətlərindəndir. ولا يمكن أن يكون هذا إلا بالسمع والطاعة لولي الأمر. Və bu da deyir yalnız və yalnız eşitmək və tabi olmaqla, yəni başçılara tabi olmaqla baş verir. Və Allah Subhanahu wa Taala Nisa surəsində 59-cu ayəsində buyurur ki: "Ey ayyuhallazina amanu" ey iman gətirənlər. Ey iman gətirənlər, atiyu Allaha və atiyu Rasul və atiyu Rasulə və ulil əmri minkum. Ey iman gətirənlər, Allaha və onun rəsulünə tabi olun və ulil əmri minkum, sizdən olan başçılara, müsəlmanlara tabi olun. Sizdən seçilən başçılara tabi olun. Və bu da necə ki buyuruldu, min daruriyyəti din, dinin zəruriyyətlərindəndir. Sonra Müəllif İbrahimullah gətirir ki: "Rəvə Əbu Davud və Tirmiziyyü və qeyrihimə minəl Ərbaz ibn İsəriyə radiyallahu anhu" Əbu Davud da və Tirmizdə gələn hədistə Ərbaz ibn İsəriyə radiyallahu anhudan rəvayət olunur hədis: "Vaədənə Rasulullah sallallahu aleyhi və səlləm" Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizlərə xutbə verdi, mövzə verdi: "Məvizətən vəcilət minhəl qulub" Elə bir mövzə verdi ki, deyir, qəlblər titrədi. وَذَرَفَتْ مِنْهَ الْعُيُونَ Gözlər bərəldi. فَقُلْنَا يَا رَسُولَ اللّٰهِ كَأَنَّهَا مَوْعِظَةٌ مُوَدِّعَ Dedik, ey Allahın Rəsulu, sanki deyir, كَأَنَّهَا مَوْعِظَةٌ مُوَدِّعَ Bu deyir, sonuncu bir mövzə yoxşuyur, xutbə yoxşuyur. Yəni, o qədər təsirli bir xutbə verdi, Peyğəmbərimiz sallallahu aleyhi ve və bizlərə tövsiyə etdi. Yəni, sahabələr o dərəcədə Peyğəmbərimiz sallallahu aleyhi və sələm güclü bir, təsirli bir mövzə verib, xutbə verib ki, və onu anlayıblar ki, sahabələr Peyğəmbərimiz sallallahu aleyhi və sələmin sonuncu xutbəsidir. Çox təsirli olub. Və deyir ki, usanə bizlərə tövsiyə etdi, usikum bitəqvallah. İlk öncə deyir, bizlərə Allahdan qorxmaq tövsiyə etdi. Və sonra buyurdu ki, وَالسَّمْعِ وَالطَّاعِ وَاِنْ عَبْدًا حَبَشِيًا Və sonra bizlərə buyurdu ki, eşidin və tabi olun. وَاِنْ عَبْدًا حَبَشِيًا Hətta həbəşi kölə olsa belə ona tabi olun. Bahçı seçilibsə ona tabi olun.
Allah qorxusundan sonra birbaşa bizlərə bunu tövsiyə etdi. Allahın Resulü sallallahu aleyhi ve sellem. فَإِنَّهُ مَنْ يَعِشْ مِنْكُمْ بَعْدِي فَسَيَرَ اِخْتِلَافًا كَثِيرًا Və deyir, məndən sonra deyir, böyük ixtilaflar görəcəksiniz. Siz kim, məndən sonra kim yaşayarsa فَسَيَرَ اِخْتِلَافًا كَثِيرًا Böyük ixtilaflar görəcəkdir. فَعَلَيْكُمْ بِسُنَّتِي deyir, bu ixtilaflarda sizlərə sünnəmi tövsiyə edirəm. وَسُنَّتِ الْخُلَفَاءِ الرَّاشِدِينَ Əl-Məhdiyyina min ba'di və deyil, məndən sonra gələn xəlifə, raşid xəlifələrə tabi olmağı sizlərə tövsiyə edirəm. Peyğəmbərimiz sallallahu aleyhi və sələm bu xütbəsindən. Sonra buyur ki, təməssəku bihə ondan möhkəm yapışın. Və azdu aleyhə bin nəvacid azı dişlərinizlə yapışın, deyə buyurdu. Və iyyəkum və muhtəfətil umur sizlərə yeni dində olmayan şeylərdən çəkinməyi tövsiyə edirəm buyurdu. Fə innə kullə muhdəfətin bidə və buyurdu ki, hər bir yenilik bidətdir. Və kullu bidətin zalələ və sonra sallallahu aleyhi ve sellem buyurdu ki, hər bir bidət də zalalətdir. Allah qorusun. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem qısa və çox böyük təsirli bir dərs verdi sahabələrə. Və buradan da aydın olur ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizlərə sonuncu xütbəsində belə Allah qorxusundan sonra buyurdu ki, sizdən olan bahçılara tabi olun, tabi olun, eşidin onlara tabi, hətta həbəşi kölə olsa belə. Və sonra, və hədihi ilməsə, müəllif rahimə Allah buyurur ki, və hədihi ilməsə ilə fələtə yecmə'uhə qavluhu sallallahu aleyhi və səlləm. Bu deyil, üç məsələ hansı ki xatırladıq, bunlar yecmə'uhə Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözünü cəm edir. Fîmə rəvahu muslim, muslimdə gələn hədistə, Əbi Hurayrə radiyallahu anhu, Əbu Hurayrə radiyallahu anhu rəvayət edir ki, ənnə nəbiyyə sallallahu aleyhi və səlləm qal, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurdu ki, İnnəllâhə yərdâ ləkum fələfə. Allah subhanahu wa ta'ala sizlərdən üç kəsdən razı olar. وَيَسْخَطُ لَكُمْ ثَلَاثَ Üç kəsdən, üç sinif insandan isə qəzəbli olar. يَرْضَى لَكُمْ أَنْ تَعْبُدُوهُ O kəslərdən razı olar ki, أَنْ تَعْبُدُوهُ Ona ibadət edin, Rəbbinizə ibadət edin. وَلَا تُشْرِكُوا بِهِ شَيْئًا Ona heç nəyi şərik qoşmayın. وَأَنْ تَعْتَصِمُوا بِحَبْلِ اللَّهِ جَمِيعًا Və Allahın ipindən möhkəm yapışın. وَاَنْ تَنَاصِحُوا مِنْ وَلَا وَاللّٰهُ اللّٰهُ اَمْرَكُمْ Və sizdən olan, hansı ki Allah subhanahu wa ta'ala seçdiyi başçılara tabi olun. Yəni, seçilibsə, artıq tabi olun. Və bu üç dənə şeyi Peyğəmbərimiz sallallahu aleyhi ve sellem tövsiyə etdi və buyurdu ki, bunları etməklə Allah subhanahu wa ta'ala sizlərdən razı olar. Möhtərəm qardaşlar, inşallah bununla kifayətlənək, Allah nəsib edəsə davam edərik. Allah bizlərə işli faydalanlar bilirsin. Sallallahu aleyhi ve sellem alə nəbiyyina və həbibina Muhammed.